Sən vətənin köksündəki bir zirvəsən ey şəhidim. Bitməyən cümlələrin sonundakı bir vəsən ey şəhidim. Torpağın altında yatan ölümsüz bir cansan sən. İnsanların dilindən düşməyən igid qəhrəmansan sən. Sən vətənin üzündəki əbədi göz yaşısan, bağrındakı daşısan, gözlərinin qarasısan, sağalmaz yarasısan, boğazında düyünlənən qəhərsən. Amma bil ki, sən vətənin qürurusan, sən hər kəsin vətənisən. Sən hər kəsin vətənisən, sən mənim də əzizimsən. Əvvəllər tanımadığım, indi adını eşitsək, hönkürtü ilə ağladığım yad bir doğmamsan, şəhidim. Mən səninlə fərəh duyan, qürurlanam, duyğulanam, uğrunda canından keçməyib həmvətənirəm. Sən vətənin şərəfisən, anaların balasısan, balaların atasısan. Sən hər kəsin can parçası, vətən deyib içimizdə böyütdüyümüz sevgisən. Hər tərəfdə dalğalanan, Cəbrayıla Füzuliyə, Qubadlıya Zəncilana, Kəlbəcərə Şuşaya sancılan, qanınla qırmızıya boyadığın bayrağımın azadlıq rəmzisən. Neçə illər yollarını ot bastı, gəlib gedən xəbəri bilən olmadı. Yağı düşmən daha səndən qalmadı, sən indi azadsan, azadsan vətən. Sarı böl qəfəsində uç indi, dünyanı gəz ürəyini aç indi. Qarabağın çöllərinə saç indi, sən indi azadsan, azadsan vətən. Şəhidlər qeyrət tacı, ucalıq zirvəsidir. Şəhidlər haqqın səsi, azadlıq nəğməsidir. Şəhidlər yatan məzar, istiqlal türbəsidir. Şəhidlər Tanrımızın sevilən bəndələridir. Şəhidlər ölmür heç vaxt, ömrü dünya qədərdir. İllər öncə heç özüm də bilmədən Talih adlı bir oğlana vuruldum. Görüşəndə gözlərinə baxarkən hər gün onun sevgisi ilə qovruldum. Ay dolandı, illər ötdü, gün keçdi. Talih gəlib öz talihini seçdi. Xoşbəxtliyin zirvəsinə ucaldım. Talihimin həyatında yer aldım. Ancaq həyat vəfasızdır, zalimdir. Bəxt talihim əllərimdən alındı. Vətən onu xilas üçün çağırdı. Torpağına fəda olan talihim, nazlı yara, qübar salan talihim, nazlı yara, qübar salan talihim. Biz Azərbaycanlıyıq. Min illərdir bu yol gəlirik. Biz bu çox sınaqlardan keçib gəlmiş odlar diyarıyıq. Bu diyarın azadlığını, hürriyyətini qorunub saxlaması üçün igid əsgərlərimiz sinələrini vətənin önündə sipər etmişdir illər boyu. Əsrlərdir döyüşlərdə, müharibələrdə bərkimiş biləklərimiz sonunda dəmir yumruğa dönüşdü. Biz bugün bu ölkədə azad və firavan yaşayırıqsa, bunu igid əsgərlərimizə, qazilərimizə, veteranlarımıza, əsasən də vətən uğrunda canından keçən şəhidlərimizə borcluyuq. Şəhidlər ölməz, vətən bölünməz. Şəhidlər ölməz, vətən bölünməz. Allah rəhmət etsin. Bir dənə